Dedim görüşək. Elçin Sadıxov mənim vəkilimdir. Bugün də vəkilimdir. Ayın 15-də də məhkəməmiz var. Yeri gəlmişkən, buradan da deyirəm, elan edəcəm, məhkəmədə hamılıqla iştirak edəcək. Elçin Sadıxov mənim ailə dostumdur, ailə üzvümdür. Elçin Sadıxov mənim evimə gələn gedən, Elçin Sadıxovun evinə gedib gəlmişəm. Biz bir yerdə çox oturmuşuq ailəcə. Uşaqları balalarım, mənim qızlarım onun qızları. O dərəcədə biz münasibətlərimiz yaxın olur. Allah da var, həmişə 10 ildir Elçinə, mən həbsxanada onun müdafiəsindən imtina eləyəndə rədd eləmişəm mən bunu. Həbsxanada 2012-ci ildə. 2012-ci ildə mən bunu rədd eləmişəm. Həm də o var onun içində. İçində çox şey qalıb, elə içində də qalsın. Heç çıxartmasın eşiyə. Görüşək dedi, dedim görüşək. Mən Elçinə yox demərəm, nə ilə bağlı demərəm, görüşək, görüşdük. Elə bu günlərdə, bir neçə gün əvvəl. Dünən niyə çıxıb bu səs? Ondan sonra niyə çıxıb? Acaba burada bir komplo teorisi mi var? Ərəstu müəllim düz mü deyir? Bu nə kompromat savaşıdır? Hökumət bu işin içindədir mi? Sorğuda da qoymuşam, əziz tamaşaçılar. Hər şeyi yazın. Hökumət bu işin içindədir mi, kuratorlar? Düşünürəm ki, bəli. Çünki axşam mənə bir neçə saat əvvəl zəng edib, mənə dəstək verən dostlarımın bir çoxu Elnurlanın informasiyasını gecə qoydular. Olsun, mən bunu yaşamışam. Amma nə olub axı? Sizə də maraqlıdır. Elə deyilmi? Oturduq Elçinlə, görüşdük. Dedi, qardaş, özü gələcək saat 3-də canlı yayında olacaq. Dedi, əvəz, mən sənin də vəkilinəm, Rasimin də vəkil oldu. Mən də gürdüm, dedim, aqa da sən ora hardan gedibsən? Bir dəfə deyəsən olmuşdu, onu qoymamışdılar o vaxtı sonra. Dedi, qardaş, mən bilirəm ki, sən Ramiz Mehdiyevə görə çox qəzəblisən. Vallah, dedi, bunu Ramiz Mehdiyev tutdurub. Bunu Ramiz Mehdiyevin kürəkənini tutdurub. Ki, biz onu bilirik. Bunu İlham Əliyevin iddiasından tutublar. Burada dedi, elə dəhşətli hadisələr var ki, biraz onun həyatından danışdı. Uşağı, nə bilim, bir uşağı, oğlu çox darıxırmış bundan ötürü. Başqa bir oğlunun, yəni, yeni yetmə yaşına çatmadan milyonlarla adından haqq hesab olunub filan filan. Bunların hamısını söhbət elədik. Və dedi ki, mən səndən maksimum dəstək istəyirəm. Heç olmasa vurma, elə vurma. Yəni, belə ölümünə vurma. Mən dedim, qardaş, valla mən yaxşı, o zaman mən yalnız xəbərləri verə bilərəm. Yəni, xəbər, mən dedim, Elçin, bu mənim üçün prinsipial məsələdir. Rasim Məmmədov mənim üçün prinsipial məsələdir. Bəzi sənətlər verdi mənə, özəl sənətlər. Dedi, bunu yalnız sənə verdi, yəni sən bundan istifadə elə. Çünki sən daha təsirlisən, sən hamıdan təsirlisən. Şərullah, Eynullah, bu şərin elçisi, bu şərinə qoymuşam bunun adını. Bu şərin Eynullası status paylaşır mənim haqqımda. Yekə-yekə, eşşək boyda, özü boyda statuslar paylaşır. 4 saatdan sonra 60 bəyənim, 30 bəyənim. Özünü də söylürlər, qoy da, güya ki bir televiziya açıbsan, heç bilmirəm indi, neçə adam baxır, bir buçuq adam baxır. Əvvəl Zeynallı olduğuna görə elə baxıblar çox, elə sən elə bir şey eləmə. Sən getdin buradan Məhməd Ağarla müsahibə götürdün, 2000 adam bax, da ki. O vaxtı danışmadım, çünki gündəmə çıxartmaq istəmədim. Mübarizin bəhsinə, bu buradan durdu, getdi, Məhməd Ağarı tapdı. Məhməd Ağarı, mübarizlə münasibətləri gərgin olsa da, Məhməd Ağar bir Türkiyə əfsanəsi, la kişi. Məhməd Ağarla müsahibiyə, 2000 adam bax, da ki, 2000 adam mübarizlə müsahibiyə 600 min adam baxıb Xuralda. Sən, müqayisəmiz bizim budur da. Bizim sənlə müqayisəmiz budur. Və Elçin dedi ki, sənətləri verdi. Mən də dedim, qardaş, mən hər şeyi verəcəm, xəbər verəcəm. Məndən başqa şey gözləməyin. Məndən çox yüksək gözləntim olmasın, dedim. Ay Elçin, Elçin çox yaxın adamdı mənə. Yəni, təsəvvür edin ki, Elçinin telefonundan bu video gedibsə, indi gəlsin, biz maraqlanacaq, hara gedib, necə gedib, nə cür gedib, kim götürüb, yanında kim olub, Eynullanın xəfiyyə orqanlarında işləyən dostları mı olub, yoxsa başqa kimlər olub, mən onu bilmirəm. Və Elçin Sadıxov olduğu üçün mən danışmışam elə. Elçin Sadıxov, mən bəlkə də hər şeyi danışardım. Elçindir də, Elçin mənim dostumdur, Elçin mənim qardaşımdır, elə bilirəm, 12 ildir mənim vəkilimdir.
Ailəmi tanıyır, anamı tanıyır, evi tanıyır, qardaşlarımı, qardaşımı tanıyır, digər qardaşlarımı tanıyır. Və mən o açıqlamanın, Rasim Məmmədov haqqında o yazını verdim. Və belə başladım. Dünən fərman verən, bugün can verir. Etiraf edeyim ki, elçinin xahişi olmasa çox daha sərt danışar. Mən ona çox sərtəm, amansızam. Azərbaycanın metallurgiya biznesini dağıdıb adam. Monopoliya qurub. Görürsünüz nə deyib Bəylər Əyyubovla Ramiz Mehdiyevə? Ki, hörmətli Bəylər Əyyubovun adını çəkib. Mən də dünən onu həm burada, həm TV müsabatda danışdım. Yeri gəlmiş ki, elə bir Dilya Razmişliyini. Yəni, bir düşüncə üçün, düşünmək üçün bunu da dedim. Və mən adamı öldürəcəklər dedim. Və əziz tamaşaçılar, Eynullah Fətullayevin bu hərəkəti adamın qəstinə durmaqdır. Rasim Məmmədov satır indi də. Daha güclüyə satır, daha pulluya satır. Çünki Eynullah vurulan adamın yanında olmuyor bak. Vuruldunsa öldüm. Eynullah üçün sağ, diri və pullu adam lazım. Eynullah hər an satmağa hazır. Hər an satmağa hazır Eynullah. İndi Rasim Məmmədovu satma işinə girişib. O bilir ki, bu tip hərəkətlərinlə Rasim Məmmədova xeyir eləmir. Və elçindən sonra, təbii ki, danışdım və ona çox rica edirəm. Diqqətlə qulaq asın, 11:30-cu dəqiqədən mən orada deyirəm ki, məndə çox ciddi sənətlər var, çox mötəbər sənətlər var, mən o sənətlərdəki faktları təqdim edəcəm deyirəm. Baxın, həmin baba linkini attıq və onun səsini də indi verə bilərəm. Vaxtım getməmək üçün nə əhəmiyyət var? Orada var. Və əslində onun da başlığı necə idi? Rasim Məmmədov kimləri işarət edir? Rasim Məmmədov kimi işarə edir? 31 min adam da baxıb. Bizim videolara çox adamlar baxıb. Orada demişəm ki, önəmli və möhtəbər sənətlər var. Və mən o sənətlərin hamısını məlumatı çatdıracam oğuduqca. Və salam, Elçinlə bir çay içmişik, Elçin gedib. Dünən canlı yayınların arasında mənə Elçindən bir mesaj gəldi. Qardaş, məni biabır elədin. Eynən beləcə. Mən üzr istəyirəm, əziz tamaşaçılar. Elçindən də üzr istəyirəm. Yəni, belə şeylər heç mənlik deyil. Amma şərin Eynullası, rəzalətin Eynullası, alçaqlığın və şərəfsizliyin Eynullası budur işdə. Sən bunu təqdir edirsən, bu sənə cırmaq atır. Niyə bilirsiniz mi? Nökərdir, kölədir, özü deyil. Ona mesaj yazırlar ki, Əvəz Zeynalli qap, Əvəz Zeynalliya hücum elə. O Əvəz Zeynalliya durub dururkən hücum elə. 2011-də də belə idi. Münasibətim olan, çox yaxşı münasibətlərim olan adamlar 2011-ci ildə Allah baxıram buradan söylürlər mən, oradan söylürlər. Ha, nə olub sizə? Bax, bu rəzalətin və şərəfsizliyin Danisqası da elədi. Eynullah da elədi. Şərin Eynullasıdır. Özü deyil. Ona görə buna deyiblər ki, bu tez durub, bu mənim səsimi əldə eləyib, tez ötürüb harasa, deyiblər ki, Əvəz Zeynalıdan bizim xıncımız var, ver bunu. Bizim cəmiyyət də çox gözəl cəmiyyətdir. Çox sadə cəmiyyətdir. Çox möhtəşəm millətdir. Mən bayaqları canlı yayına çıxmamışdan əvvəl dedim ki, birdən özümü saxlaya bilmərəm, ağlayaram, biabır olaram. Bilirsiniz niyə? Mən yüzlərlə və minlərlə insanın mənə olan etimadını gördüm. Mən sizin etimadınızı doğruldacam, əziz tamaşaçılar. Mən o etimadı doğruldacam. Mən o etimadı doğrulduram. Ordular qədər güclü adamlarla savaşmışam. Bu millət həmişə qalib gəlir. Mən bu millətin balasıyam. Və götürdüm elçinə bir cavab yazdım. Çox dəsəbləşdim, çox dəsəbləşdim. Dedim, qardaş, nə olub, kişi? Nə məsələdir? Mən dedim, bunu müdafiə eləməliydim. Baxın, o səs yazısını bir də qoyun, bir də qoyun. Ağlı olan adam bir də qoyar, bir də qoyar, baxar. Və dedim, əgər xoşlarına gəlmirsə, gəl, qaytarım, iadə eləyim, çıx ki. Mən gərək biləydim ki, bu ölkədə şərin Eynullası var. Deyəkdim ki, elçin, zəhmət olmasın, gəl,
senetlerini götür git. Ha, iade et demişim. Bak götürürler, iade edim. Ah, neyi iade edim? Koca koca adamlar bunun telesine düşüblər. Eylül oradan düzüb koşup 20.000 manat mı, dolar mı, yoxsa manat mı? 20.000 manat alıb əvəz Zeynallı. Və 20.000 manat almışamsa mən onu niyə vururam, bədbəxt oluna niyə deyirəm, dünən fərman verən bugün can verir. Və mən niyə səs yazısında deyirəm, ə qardaş, mən sizi müdafiə eləndə öyləm, mən bu adamı müdafiə eləndə öyləm. Mənim ən yaxşı şeyim, bunun müdafiəm odur ki, bu adamı ölməyə qoymayaq, əziz tamaşaçılar. İndi də deyirəm, Rasim Məmmədov çox ciddi şeylər danışır. Və Rasim Məmmədov el adamların adını çəkib ki, Eynurlar Rasim Məmmədovun qələmini qırıb, onu öldürəcək. Bu adam onun qələmini qırıb. Bu adam kimə nə eləmədi? Rafael Allah verdiyi evdən müsahibə aldı. Rafael Allah verdiyi evdən milyonlarla pul aldı. Rafael Allah verdiyi evi sərhət məntəqələrindən bu qaçırtmadı mı? Rafael Allah verdiyi bunun qəzetinə verdiyi Ərəstun müəllim deyəsən zəng eləyir, yəqin canlı yayına qoşulmaq istəyir. Bəyənin, paylaşın, əziz tamaşaçılar. Çox maraqlı söhbətimiz var. Ərəstun bəy. Bəli, salam Əvəz bəy. Canlı yayın üçün mü zəng eləyirsiniz? Əlbəttə. Buyurun, buyurun. Bildiyim ki, sizin çıxışınız olacaq. Bilmirəm, izlədinizsə, izləyicilər də salamlayıram. Mən bir qısa bir post paylaşmışam. Elə mən onunla başlamışam. Canlı yayını onunla başladım. Təşəkkür edirəm. Mən onu görməmişəm. Üzürlü sayın. Mən onu görməmişəm. Əvəz bəy, bu məlum məsələdir ki, orada bir 20-30 saniyəli kontekstdən çıxarılmış bir şeydir, onu nə şəkildə təqdim edirlər. Amma mən şəxsən Eynullah Fətullayevə təşəkkür edirəm. O postda dediyim kimi, mənim üçün ən pis ehtimallarım özünü doğrultdu. Siz indicə, bax çıxışınızda bir dəqiqə əvvəl dediniz ki, Rasim Məmmədovun siyasında, sənədlərində kimlərin adı olubdur? Məndə var o sənədlər. Mənim ona şübhəm yoxdur. Məndə sənəd yoxdur, amma məlumat var. Bəli. Bu məlumat Elçin bəydən sızmıyırdır. Bu məlumat kiber cinayətkarlıq yolundan götürülübdür. Elçinin telefonundan. Ola bilər, bəli. Bəli. Azərbaycanın internet məkanına, Azərbaycan hakimiyyətində siyasi post tutmayan, amma çox qüdrətli bir dəstə nəzarət edir. Nexol şirkəti. Hı. Yəqin eşitmişsiniz. Eşitmişəm. Bu şirkətlə bağlı bu günlərdə mənə bir fransız jurnalisti müraciət eləmişdi və onun məqaləsi də var məndə. O kəşfiyyat məsələləri üzrə təhqiqat aparan jurnalisti. Bizim o barədə söhbətimiz olub, sonra məqaləsini də mənə göndərib. O sənədlərdə adı keçən adamlardan biri çox ciddi narahatdır. Və bu səbəbdən də və təbii ki, başqa bir səbəbdən də sizi hədəf alıblar. Mən özümdə də bir peşmançılıq hiss elədim ki, son iki verilişdə sizin efirdə mən çox kəskin çıxış elədim. Yox, Ərəfim, amma onu deməliyəm, ki başqa yolumuz yox. Yox, əşi, burada nə var ki, biz bu tərtər hadisələr bu millətin vicdanının hadisələridir. Əgər bu kimsə... Başqa fikrimiz yoxdur. Bəli, bu kiminsə vicdanı yoxdursa özü bilər. Biz nə eləmişik, biz oturub analiz eləmişik. Biz bu ölkəyə, əksinə sizin çox dəyərli analizləriniz var və siz də dəfələrlə dönən də dediniz ki, ölkənin rəhbərliyi bu məsələdə siyasi iradənin yanında olacaq Azərbaycan xalqı. Kimdir bu siyasi iradənin yanında olmayan, bax bu kimin nökəridir, kimin quludur, mən onu anlamıram. Anlayıram, əslində bilirəm, isimlərinə qədər bilirəm. Məsələm də, biz bilirik söhbət kimlərdən gedir, nələrdən gedir, kimlərin bu məlumatı əldə etmək imkanı var. Eybi yoxdur, əldə eləsinlər, dinləsinlər, nə istəyirlər, götürsünlər. Biz onsuz da bilirik ki, bizim
sizin büyük media desteğinden, çok büyük desteğinden, ben indi baktım size 4000'e yakın insan baktık hal-hazırda. Dünen bizim müsahibimize canlı yayında stabil olarak 3500-4700 arası insan bakırdı. Tabii ki bu ölkədə çox sayılı silsilə cinayetler törətmiş cinayetkar dəstəni narahat edir. Ona görə sizin hədəfə alınmanız tamamilə təbiidir. Amma dediyim kimi, adam kimi kompromatdan da istifadə edə bilmirlər. O kompromat dırnaq arasında. Bunu təsadüfən yazmamışam. Çünki o kompromat deyil. O 20 min rəqəmi hardan çıxdı? Hardan çıxardı? Bildi tanışacağım onunla. Hardan çıxıb 20 min? Yani onun bir sübutu varsa bunu niye yaymırsan? Ardınca Elçin Sadıqovu təhdid edir. Sənin də səs yazın var məndə. Görün hara gedir söhbət çıxır. Şantajı əslində o edir. Görünür ki yazıları ona veriblər. Nəsə hansısa nəsə nə isə. Bilirsiniz, üzr istəyirəm. Mən kompromatla işləmiş adamam. Amma kompromat qədər iyrəndiyim bir şey yoxdur. Bilmirəm, bir dəfə rast gəlmişsiniz ki, mən kiminsə haqqında kompromat yayım. Halbuki, ən qədər imkanlarım var. Buna heç kimin şübhəsi olmasın. Və mən dediyim hər bir sözün də arxasında, o efirdən dediyim, yazdığım sözün hər birinin arxasında sübutlar dayanır. Sadəcə olaraq o sübutların indi ortaya atılması, bu artıq kompromat müharibəsi olur. Və indi bizi müharibəyə çəkdilər. Bizi ona görə deyirəm ki, mən bu müharibədə sizlənəm. Sağ olun, eləsin. Qoy bunu izləyicilər deyilsin. Bugün bizim ölkənin sözün həqiqi mənasında müqəddəratı həll olunur. Artıq hər şey aydınlaşdı. Artıq hər şey yerinə oturdu. Və dünən sizin barənizdə, Elçin Sadıqovun barəsində yayılan bu dezinformasiyalar, bu məqsədli qara yaxmalar hər şeyə aydınlıq gətirdi. İnşallah, çox vaxtınızı almaq istəmirəm. Mən zəng elədim sizə dəstəyimi ifadə edeyim. Çox sağ olun, rəhsindən. Borcumdur. Zəng elədim deyim ki, möhkəm durmalıyıq. Biz müharibə vəziyyətindəyik. Müharibədə geri çəkilmək olmur. Mənim qızıl prinsipim var. Döyüşçü nə meydandan qaçmır, nə də əsir düşmür. Döyüşçü ya şəhid olur, ya qalib gəlir. Qalib gələcək. Mən də əminəm ki, qalib gələcək. Mən sizə uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun. Müdaxilə elədiyim üçün üzr istəyirəm, amma özümə borç bildim ki, hamının qarşısında sizə bu dəstəyimi ifadə edeyim. Çox sağ olun, Ərəsim əlim. Çox şeyləri açdı. Bu hadisə çox şeyləri açdı. Onsuz da bilirdik bunu. Sadəcə ehtimal eləyirdik. İndi bu ehtimal faktla təsdiqləndi. Təşəkkür edirəm. Mən sağ olun. Sağ olun. Və hər zaman da bu mübarizədə sizlə. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Mərd adamlar belə olur. Mərdliyi və kişiliyi öyrənsin bəzi adamlar. Və burada biri yazır, deyir ki, qaqaş, kanalı bəyənin, hamı görsün, ləkə yaxmasınlar kişiyə. Hay Allah, necə səmimi, necə təzə girib, təzə baxıb, deyir, qaqaş, kişiyə şər atmasınlar, ləkə yaxmasınlar. Bir başqası deyir, Ağadadaş Qurbanov yazır ki, sənət demək lazım idi. Bəlkə uyğun ifadə eləməmişəm, çox özür istəyirəm, məziz tamışaçlar. Gərək sənət deyəkdir. Deyirdim, Elçin, gəl bu zil-zibil sənətlərini götür, apar. Elçini də qorumaq lazımdır. Elçin Azərbaycanın ən yaxşı vəkillərindən biridir və qoruyacaq. Qoruyacaq. Və Rəsul müəllim də dedi. Niyə 20 min? İnflyasiya mı baş verib? Ramiz Mehdiyev o vaxtı məni 10 min iddia vermişdi. Ramiz Mehdiyev bütün adamları 10 min iddia vermişdi. O kablokunun takıltısıyla, kablokunun dabanıyla məni tutturan qadın da 10 min manat demişdi. Əcəba tas qalxıb mı? Xəbərimiz yoxdur. 10 ildən sonra 10 min qalqdı mı? Niyə 20 min? Mən Rasim Məmmədovu tanımıram. Görməmişəm. Yoldaşını tanımıram. Mən heç bir zaman ünsiyyətdə olmamışam.
Hə, deməli burada çatda, əziz tamaşaçılar, çatda deyilənlər həqiqətdir. Mənim indi dediyim deyil, mənim indi dediklərim həqiqətdir. Biz deməli artıq 1102 adam səs vermədə iştirak edib. Təşəkkür edirəm. Əvvəl Zeynalliyə qarşı kampaniyanın sifarişi haradan qaynaqlanır? 3 seçənəyimiz var. Hökumətin media kuratorlarıdır bunu eləyən. 5-ci kolon və Rusiya çətəsidir bunu eləyən. Bir də deyilənlər həqiqət. Bilirsiniz nə? Yəni əvvəl Zeynallı pul alıb şantaj eləyib deyilənə inanırsınızmı? İnanırsınızsa bura yazın ki həqiqət. Yəni mənim haqqımda deyilənlər həqiqətdirsə, mən çox üzr istəyirəm. 11% həqiqət deyil. Fəlakətdir. Mən Azərbaycan xalqının, bizim tamaşaçılarımızın 11%-nin etimadını qazanmamışamsa, bu mənə böyük küsurdur. Və mən onu sona qədər izləyək. Mən onu öz əlimdə əsas bayraqlardan biri tutacağım. Və burada adam deyir ki, gərək sənət deyəkdim. Mən sizə dedim, axı, elçin mənim ailə adamım. Elçin mənim dostumdur. Elçin mənim qardaşımdır. Və bu canlı yayınların arasında o qədər əsəbləşdim ki, çıxdım dedim, hə, qardaş, sən hələ mənə xahiş edirsən, mən hələ adamı, indi ki, adam mənim neytral vurmağım da belədir, da Allah kəssin, da. Mənim neytral vurmağım da belədir. Ki, adama mən, indi elçinin xətrinə, adama da biraz PR eləyirəm ki, budur da, Rasim Məmmədovdur, uşağı, yoldaşı, onu deyirəm, tanımıram mən Rasim Məmmədovun ailəsini, həyat yoldaşını tanımıram. Bugün 10-15 adam gətirsinlər, bilmirəm, görməmişəm. Mən tanımadığım, görmədiyim, bilmədiyim, həmişə tənqid elədiyim adamı mən necə şantaj edə bilərəm? Şantaj bilirsiniz nədir? Şantaj, Şərin Eynullasının şantajı. Gecə elçinə yazır ki, özünə məllə par, sənin də səs yazılarını yayaraq. Azərbaycanın ən güclü vəkilinə deyir. Və bu şərəfsizin gözü cıbbıldayanda, bunun adına verilən onlarla evləri sənətləşdirən adama deyir bu. Şantajı kim eləyir, əziz tamaşaçılar? Kim şantaj eləyir? Şantajı kim eləyir? Görməmişəm, bilməmişəm, tanımıram. Rasim Məmmədov həmişə tənqid edəcəm. Amma ölməsin. Amma ölməsin, çünki danışdığı çox şeylər var. Hətta mən diqqətlə qulaq asın orada. Demişəm ki, bu gələn dəfə danışacaqmı? Və mən dünən TV müsabatda dedim, haradansa səs gəlir, indirin səs. Və mən haradasa yeni müsabatda dünən dedim ki, bu adamı öldürəcəklər. Bu adamın ölüm işində bu adam Eynullah başvurdu. Rafail Allahverdiyevlə bu adam müsahibə götürdü, Rafail Allahverdiyev öldü, ölüsü gəldi. Anar Məmmətanlını bu adam təbliğ edir, Anar Məmmətanlının taliyi burada məlum. Bu adam türmədə Masallı Mamidin qorxusundan, qapının ağzından keçə bilmirdi, saçları töküldü qorxusundan. Bu adam Masallı Mamidin ölümü bunun qanına girdi. Biləsiniz, mənim gündəliklərimdə çox şey var, 5-ci cilddə çapdadır, gecdir artıq. Eynullah haqqında bir çox şeyləri redaktirləndirmək, üz-üzə gəlliyi, ayıbdır. Nə isə dedi bu, mən, bu, sən, bu da, o, daha heç nə demirəm, nöqtə, nöqtə və nöqtə. Biz hərəmiz öz taleyimizi yaşayırıq. Biz xeyrin yanındayıq. Elə hesab eləyirik. 11% deyir ki, əvvəl Zeynal haqqında deyilənlər həqiqətdir. Onlara da hörmət və ehtiramımı bildirirəm. Baxın, dünən məni müdafiə edən adamların bəziləri baxıram da. İndi orada hamı da, niyə, nədənsə hamı gəl apar, qaytarım, iadə eləyimi pul kimi anlayıb. Burada da yazırlar ki, məsələ də gərək o söz işlədəyim. Valla elçindir, qardaş. Mən öz qardaşıma Raufla ilə bir danışıram. Mən nətəri? Mən öz evimə, mən qızıma mesaj yazıram. O dərəcədə əziz insandır, Elçin Sadıxov mənim üçün. Və baxıram, bəziləri çox hörmətli Qurban bəyə buradan salamlarımı, təşəkkürlərimi göndərirəm. Mənə də göndərdilər o videonu. Qurban bəyə orada izah eləmək istəyir ki, jurnalist pul alıb səcəb eləyir. Vallahi alsam əcəb eləyirəm. Və mən Rasim Məmmədov 20.000 manat niyə alıram? Eynullah Fətullayev mənim iştirakımla, mənim bildiyim bir jurnalistə Rasim Məmmədovdan yazmayın deyə 100.000 manat təklif edib. Və Eynullah Fətullayev deyib ki, əvəz Zeynalını razı salsan, ona da 100.000 manat verirəm. İstəyərlərsə açıqlayalım. Gərəkərsə mən açıqlayalım. Sən bu adamsan da, qardaş. Sənin 100.000 manatını
Mən əlimin tərsinlə rədd eləmişim. Və belə, rədd eləmişim. Çünki sən Loğman Zülfüqarlı qardaşlarını satmağımızı istəyibsən bizdən. Mən demişəm, mən dostu satmaram. Sən Loğman Zülfüqarını, Rasim Məmmədovun puluna satıbsan. Və səni Loğman Zülfüqarlılar tərəfindən, Zülfüqarlı qardaşları tərəfindən, Loğman müəllim tərəfindən necə qarşılandığını, Türkiyədə necə qarşılandığını, sənə nələr olunduğunu bilirəm. Gərəkərsə, deyəm. Bilirəm mən sənə nələr eləyib adamlar. Adamlar sənə elə şey eləyiblər ki, onu tanrı da bəzən eləmir. Sən onları Rasim Məmmədovun puluna satıbsan. Açıq satıbsan. Sən Mübariz Mənsumovdan müsahibə götürdüyümə görə cəsarət eləyib mənim üstümə gəlməyibsən. Çünki onda sənin ipini çəkməmişdi əlində olanlar. Sən ondan ötürü durub, özünü öldürüb, başını divarlara vurubsan, sən Mübariz Mənsumovdan nələr istədiyini mən bilirəm. Sən gelibsən Məhməd Ağarla ağzına gözünə bulaşırsan. Mən Məhməd Ağarla müsahibə götürsəm, 300 min qarantiya verirəm. 300 min adam baxar. Məhməd Ağar Surluq qəzasının əsas adamlarından biridir. Daxil İşlər Naziri olub. Türkiyənin dərin adamlarından biridir. Sədat Pekər ondan hücum elədiyinə görə ona dayaz adam filan deyir, lağ eləyir. Amma Məhməd Ağar da Məhməd Ağardır. Sən Türkiyənin gerçəkləri haqqında bir cümlə bilmirsən. Niyə özünü gelib biabır eləyirsən? O 2500 nəfər baxan videonu da sildilər əziz tamaşaçılar. Nə isə oradan çıxartdılar. Sən Əfqan muxtarlığı ilə əslində bizim məsələmiz Əfqan muxtarının üstündə olub. Lap Eynullanın mən sizə anatomiyasını deyim. Bizim ilk dəfə qarşı-qarşıya gəlməyimiz Eynullanın Qarabağa səfəri olub. Arkadi Kukasyanın əlini sıxıb cənab prezident deyəndə mən Xural qəzətində başına od olub yağmışam. Məlum, sən kimə cənab prezident deyirsən? Sən Kukasyana cənab prezident deyən adamsan. Sən Dağlıq Qarabağda Azərbaycanlılar yaşayır deyən adamsan. Sən onu sübut eləmək istəyən adamsan Azərbaycana. Məlum, sən Qarabağ gündəlikləri yazan və Qarabağ faciəsinin səbəbkarını Azərbaycan xalqının üzərinə qoyan alçaqsın. Biz səni şahvələrə görə müdafiə elək. Sonra İlham Əliyevə yaparteyt yazan adamsın. İlham Əliyevi məsxəriyə qoyan adamsın. O yazıların hamısını Xuralda dərc eləmişəm. Və sən İlham Əliyevin qarşısında dizin-dizin sürünübsən. Onun dəmir yumruğunu yeyib, indi də xainsən sən. İçin odur, için ermənidir sən. Sənin için ermənidir. Mən gördüm, mən dinç yanaşı yaşamaq üçün Azərbaycan xalqı, əziz millətim. Mən dinç yanaşı yaşamaq üçün nə vaxt? Hamıya bir. Dedim əşin, doğulub, bu da belə düşünür. Yayına çağırdım, yenə fikirləşdim, yenə təcrübəli jurnalist hesab edirəm. Sən Ukraynaya niyə getmirsən? Sən Misir Qasımını niyə müdafiə edirsən? Tupoy! Heç olmasa bax da xurala. Dünən kəramət böyükçül haqqında, böyük kəramət böyükçül. Dünən Kəramət Böyükçül haqqında verdiyim o reportajın linkini atın rejissora, onu da yayın. Orada mən Musa Qasımlıdan danışmışam, Misir. Əvvəl Misir Qasımlıdan danışmışam. Ukrayna hökumətinə münasibətimi bildirmişəm. Ukrayna toplu halda bizim üçün Misir Qasımlı Ukraynadan əfsəldir demişəm. Azərbaycanın milli maraqlarıdır demişəm. İlham Əliyevə müraciət eləmişəm, Mehriban xanıma müraciət eləmişəm, onu oradan alın demişəm, Qarabağ Azərbaycandır, İravan Azərbaycandır deyən oğlandır demişəm, 44 günlük müharibədə iştirak edən adamdır Misir Qasımlı, erməni toruna düşüb, ermənilər tutub, üzünə ermənilər qoyulub deyən adam, tutboy, sən niyə qulaq asmayıbsan, sən əvvəl Zeynalın haqqında söz deyirsən, ə kişi, sən niyə mənim dediklərimə qulaq asmayıbsan, elə dünən həmin verilişi kəramətlə, hətta kəramətlə verilişi Rasim Məmmədovdan sonra vermişəm. Orada da Misir Qasımından danışmışam ki, kəramət burada böyük iş görür, anlamlı bir aksiya eləyir, Ukraynaya dəstək verilir. Amma, əziz tamaşaçılar, orada bir Misir Qasımlı var. Azərbaycan hökumət o Misiri azad eləməli. Mən demişəm, Eynullah nə yaxşı gedib, keçsə qismət ola biz də gedəkdir. Çünki sənin reklam bürcən 1 milyon manatdır.
Sen reklam almırsan, bu ülkede reklam yoktu. Sen rüşvet alırsın. Rüşvet alırsan sen. Mene desin Azerbaycan halkı. 5000 adam var canlı yayında. Kahiş edirim. Bugün 1 milyon manat bürcesi olan sayt ne demektir? Kimden alırsan sen o reklamları? Bir dene nazirliğin bir dene şöbəsi mene zeng elədi, reklam vermek istediklerini dedi. 3 ay danışıq apardıq. 3 ayın sonunda mene zeng eləyir Kəvəz müəllim. Sizə olmaz. Çünkü hələ sən oğlun qara siyasi hələ işləyir. Dedesinin arasının layık olduğu siyahı. Allah Eflatun Amaşovla Mətbuat Şurasına lənət eləsin. Şərəfsizlər. Öz əbəşdatlarının adlarını qoyduqları siyahıya adınızı saldılar. İndi də çamur atizi qalsın. Ağzına zoru çatan da deyil, çatmayan da deyil. Məni Azərbaycan bilir. Şərəfsizlər. Nadanlar. Əli Həsənovun bir gecədə Əvəz Zeynallı qara siyahıya salın əmrini yerinə yetirən hər biriniz alçaqsınız. Əcdadlarınızın adı layiqdır o siyahıya. Və məndən üzr istəməyənə qədər, publik üzr istəməyənə qədər, qiyamətə qədər əlim yaxanızdadır. Qiyamətdə də siz rahat buraxmayacaq. Siz belə alçaqlara, belə şərəfsizlərə dəstəviz olubsunuz ona görə. Mənim babam 2-ci Dünya Müharibəsinin qəhrəmanıdır. Mənim Adil babam, Adil Zeynalov, 1944-cü ildə Xarkov vilayətinin Zimiyevka rayonunun Dudovka kəndinin uğrunda qəhrəmancasına şəhid oldu. Qərbi Azərbaycanda, Sovet Azərbaycanında 3 insan Qırmızı Bayraq Ordeni ilə təltif oldu. Onun biri mənim babamdır, Zeynalov Adil. Mən o kişinin nəvəsi. Cəsur, aclıqdan qutardı və qayaları dırmaşaraq son anda ərzaq getirdi və Almanlar vurdular. Mən Ukraynada 1968-ci ildə atamın getdiyi yerə gedə bilmirəm. Niyə bilirsiniz? Çünki mən gedə bilmirəm. Mənim o imkanlarım yoxdur. Pənah Hüseyin görək canlı yayına mı zəng eləyir? Pənah bəy canlı yayın üçün mü zəng eləyibsiniz? Salam Əvəz bəy. İndi elə qoşuldum. Mən yeni müsahibəni canlı efirə gedirdim. Özümə demək borc bildim ki, sizə etimadımızı və dəstəyimizi ifadə edeyim. Nə olur olsun, bu məsələdən də inşallah haqq-ədalətlə qalib çıxacaqsınız və yeri gəlmişdən ciddi narahatlığımı ifadə edeyim ki, son dövrdə anonsu verilən media, müstəqil tənqidi media danışı hücumun olmasın, bu elə enulan işər olsun. Çox sağ olun, Pənah bəy. Minnətdaram mövqeyinizə görə. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Digər həmkarlarıma təşəkkür edirəm. Sonda o haqda danışacağım. Millətimə təşəkkür edirəm. Siyasi partiyalara təşəkkür edirəm. Bizi müdafiə edənlərə təşəkkür edirəm. Və Ağadadaş Qurbanova təşəkkür edirəm. Bayaq yazmış ki, gərək o söz işlədəydiniz. İndi yazır ki, halal olsun sizə. İkna eləyə bildim mi? Gərək işlədəydim. İndən sonra zaten mən çox ehtiyatda tamam. Kimə etibar edəsən, kimə bel bağlayasan, əziz tamaşaçılar? Kimə bel bağlayasan? Və bu Fikrət Cəfərli zəng eləyir, hər halda canlı yayına zəng eləyir Fikrətdə. Fikrət bəy. Salam əleyküm Əvəz bəy. Canlı yayına zəng eləyibsiz? Bəli, bəli. Buyurun Fikrət bəy, buyurun. Demək ki, Əvəz bəy, mən dünən axşam bu məlumatları oxudum. Mən bununla bağlı qısa fikrimi demişəm, yəqin ki, geniş bununla bağlı öz fikrimi bildirəcəm. Bu Əvəz Zeynallıya qarşı mən bunu belə qiymətləndirmişəm ki, Əvəz Zeynallıya mən Əvəz Zeynallının şəxsinə qarşı atılmış bir iftira deyil bu. Bu Mülistan müstəqil peşə, yəni müstəqil jurnalistə fəaliyyətinə atılan bir mən iftira sayıram bunu. Və inanıram ki, siz belə iftiralardan çox görmüşsünüz. Siz böyük nəhəng korrupsiya, rüşvətin təpəsində dayanan Ramiz Mehdiyevlə döyüşüb uzaqmış, çıxmış Əvəz Zeynallısınız və sizə belə xırda cılız şeylərlə sizi yolunuzdan dayandırmaq, azad, müstəqil, ideyazı, məsuliyyəti almaq mümkün deyil belə çərçivədələrlə. Və mən zəng eləyib sizə öz dəstəyimi ifadə edirəm və sizin yanınızda olduğunuzu bildirirəm. İstənilən vaxtda bu şərə qarşı sizinlə bir şey bazı aparmağa
razı. Çok sağ olun, çok sağ olun, çok sağ olun. Çok sağ olun. Ve çok zengin yerler, ben bilmiyorum. Canlı yayınları kabul edeyim mi?